Hər kəsə salam. 10-cu sinif sinif testlərinin 9.7-ci mövzu üçlü bərabərsizliklər. Mövzunun A variantının suallarına baxırıq. Birinci sualda deyir ki, 0.2 üstü x kvadrat çıx 9 bölə x plus 1 kiçikdir, bərabərdir. Bir bərabərsizliyi həll eləmək lazım. Bu birin yerinə mən 0.2 üstü 0 yazmışam. Sonra x kvadrat çıxaq 9 bölə x plus 1 böyük bərabər 0-dan. Biz bilirik ki, əsas 0 ilə 1-in arasında olduqda bərabərsizliyin işarəsi əksinə olaraq dəyişir. Burada da 0.2 0 ilə 1-in arasında deyə işarəni əksinə götürəcəm və bərabərsizliyin həllinə baxırıq. Bu bərabərsizliyin həllində də sıfırlarını tapırıq. Bunu hər birini sıfıra bərabər eləsək, 1-ci olur müsbət mənfi 3, bir də x fərqlidir, deməli nədən mənfi 1-dən, çünki məxrəc 0 ola bilməz. Sıfırları qeyd edirik və mənfi 3, 3 nöqtəsi daxildir, mənfi 1 daxil deyil, çünki məxrəci 0 eləyir. Müsbət mənfi, müsbət mənfi işarələri və bizə 0-dan böyük bərabər interval lazımdır deyə düzgün cavab olur 0-dan böyük olan intervallar. Yəni, mənfi 3-dən mənfi 1-ə birləşmə 3 müsbət sonsuzluq. Mənfi 3 daxildir, mənfi 1 daxil deyil. Eyni zamanda burada 3 daxildir. İkinci sualda 2 üstü x-də 1 böyük bərabərdir 8-dən. Bunu 2 üstü mənfi x şəklində yazsaq, çünki burada bu mənfi 1 qüvvəti 1 bölü yaratdığından bunu bu şəkildə yazmaq olar. Böyükdür, bərabərdir, 8, 2 üstü 3-dür. Buradan əsaslar eynisi üstlər bərabərdir, yəni mənfi x böyükdür, bərabərdir 3-dən. Mənfiyə böldükdə x kiçikdir, bərabərdir mənfi 3-dən. Yəni mənfi sonsuzluqdan mənfi 3-ə. Üçüncü sualda bu bərabərsizliyi həll eləmək üçün mən hər tərəfi kvadrata yüksətmişəm. Yəni bunu da kvadrata yüksətsək, bunu da kvadrata yüksətsək, bu kvadrat kökü silər. Burada da bunun kvadratı verər 2 üstü 2x. Çıxaq, birinci ilə ikincinin hasilini 2 misli. Yəni 4-ə 2-yə vursam 8 vuraq, bir də bu 2 üstü x, üstə gəl 4-ün kvadratı 16. Sonra burada deməli hər iki tərəfi bu 2 üstü 2x ilə 4 üstü x deməkdir. Bunlar islah olar. Yəni, bərabərsizliyin sağında və sonunda eyni işarəli hədlər varsa, bunlar islah olunur, bunu bilirik. Bunlar geçsə, buradan mənfi 2 üstü x plus 2-də yazmaq olarmı? Mənfi qalar, yəni 2 üstü x, bıraq 2 üstü 2. Niyə? Çünki əsaslar eyni olanda üstlər toplanır. Sonra bu 8-i də bu yana gətirsək, onlar üstə gələk, qabağı mənfi idi, bu yana gələndə onlar müsbət. 8 bıraq 2 üstü x, böyükdür 16-dan. Buradan, deməli, bu 2 üstü 2, 4 olduğundan, bu da 8, 8-dən 4 çıxıram, qalar 4 vuraq 2 üstü x, böyükdür 16-dan, 2 üstü x, deməli, böyükdür 4-dən, hər tərəfi 4-də böldüm. Buradan da 4 2 üstü 2-dir, yəni x böyükdür 2-dən, düzgün cavab 2 müsbət sonsuzluq. Dördüncü sual, kök altında 3x, kök altında 3 üstü x, 2-sidir, bərabərdir, 3-də 1-dən bərabərsizliyin həllinə baxırıq. Kök altında 3 3 üstü 2-də 1 olduğundan 3 üstü 2-də 1 x kiçikdir. Bu 3-də 1-i də yazaram 3 üstü mənfi 1, 2-də 1 x kiçikdir mənfi 1-dən, bərabərdir daha doğrusu mənfi 1-dən, x də kiçikdir bərabərdir, mənfi 1-i 2-yə böləndə cavab mənfi 2. Cavab olur mənfi sonsuzluqdan mənfi 2-yə, bizdən orada ən böyük qiymətini istəyir, bərabərsizliyin ən böyük qiyməti deməli olur mənfi 2. Sonra bu 4-cü sual, 5-ci sualda 0.5 üstü x plus 1 kiçikdir bərabərdir 2 üstü 2 x-dən. Bu 0.10-da 5, 2-də 1 deməkdir. 2-də 1 üstü x plus 1, bu da 2 üstü 2x şəklində qalsın. Bu 2 üstü mənfi 1 olduğundan bunun qüvvətini mənfi 1-ə vursaq, 2 üstü mənfi x çıxaq 1, kiçikdir bərabərdir 2 üstü 2x-dən. Yenə əsasları eyni üstləri bərabərləşdirsək və sadələşdirsək, burada deməli mənfi x çıxaq 1, kiçikdir bərabərdir 2x-dən, 2x-i bu tərəfə, mənfi 1-i bu tərəfə gətirsək, deməli, onlar sadə mənfi 3x kiçikdir bərabərdir birdən və bərabərsizlikdə biz bilirik ki, bu x-in əmsalı əgər mənfi isə böləndə işarə əksiyyəni dəyişir. Yəni, mənfiyə böləndə işarə əksinə dəyişir bərabərsizliyin. Başqa sözlə, x böyükdür bərabərdir mənfi 3-də 1-dən. Düzgün cavab mənfi 3-də 1-dən müsbət sonsuzluğa. Bərabərlik var deyə mənfi 3-də 1 daxildir. Bu oldu 5-ci sual. Sonra keçəyin növbəti 6-cı suala. 6-cı sualda deyir ki, deməli, 4 üstü x üstə gəl 2 üstü x çıxaq 2, kiçikdir 0-dan bərabərsizliyini həll eləyin. Biz burada 2 üstü x-ə t desək, 4 üstü x olur t kvadrat. Üstə gəl t çıxaq 2 kiçikdir 0-dan. Bunun kökləri mənfi 2 ilə 1-dir. Yəni, bu t üstə gəl 2 vuruqları ayırsaq. T çıxaq 1, kiçikdir 0-dan. Biz 2 üstü x-ə t deyimizdən t-lərin yerinə gətirək 2 üstü x-imizi yazaq. 2 üstü x üstə gəl 1, bir də burada da bu t-nin yerinə 2 üstü x yazsaq, çıxaq 1, kiçikdir 0-dan. Burada 0-dan kiçik olduğundan bu 2 üstü x plus 1 həmişə müsbət olduğundan bu müsbətdir. Deməli, bizə mənfi olması üçün biz yalnız bunun həllinə baxırıq.
Yəni bunun mənfi olması lazımdır. 2 üstü x çıxaq 1 kiçikdir 0-dan. Buradan 2 üstü x kiçikdir 1-dən. 1 2 üstü 0-dır. Yəni x kiçikdir 0-dan. Düzgün cavab mənfi sonsuzluqdan 0-a qədər. Sonra bu oldu 6-cı sual. 7-ci sualda 3 üstü x kvadrat böyük 3 dəbir üstü 3x çıxaq 4-dən. Bu 3 dəbir 3 üstü mənfi 1 olduğundan bunu 3 üstü mənfi 1 şəklində yazsam və bunu mənfi 1-ə vursam bu olar 3 üstü 4 çıxaq 3x. Yəni 4-dən başqasının 3x yerini dəyişir mənfiyə vuranda. Və buradan əsaslar eynidir. X kvadrat böyükdür 4 çıxaq 3x-dən. Bunları sol tərəfə keçirsək kvadrat bərabər istəyə alırıq. Və bunun sıfırları mənfi 4-dən 1-dir. Ədəd oxunda qeyd eləsək. Müsbət, mənfi, müsbət. Bizə sıfırdan böyük interval lazımdır. Cavab mənfi sonsuzluq, mənfi 4. Birləşmə 1, müsbət sonsuzluq. 8-ci sual. X kvadrat vuraq 4 üstü x çıxaq 4 üstü 2 üstə gəl. X kiçikdir 0-dan. Buradan bu 4 üstü 2 plus x-i 4 üstü 2 vuraq 4 üstü x şəklində yazıram və 4 üstü x-i çölə çıxarsam, ortaq vuruq deyə. Mürtəzə xaricinə çıxarsaq, burada qalar x kvadrat çıxaq 16 kiçik 0-dan. Bu 4 üstü x müsbət olduğundan biz yenə bunun mənfi olması lazımdır ki, bu ifadə 0-dan kiçik olsun. Bunu vuruqlara ayırsaq, bu olar deməli x çıxaq 4, bir də x üstə gəl 4 kiçikdir 0-dan. Sıfırlar mənfi 4, 4-dür, müsbət, mənfi, müsbət. Bizə mənfi interval lazımdır, yəni 0-dan kiçikdir bərabərsindir işarəsi. Ona görə mənfi 4, 4. Bizə tam əllərinin sayını istəyir. Mənfi 4, 4 intervalında olan tam ədədlər mənfi 3, mənfi 2, mənfi 1, 0, 1, 2, 3-dür. Sayı 7 dənədir. Bu oldu 8-ci sual. Sonra gəlirik 9-cu sualda deyir ki, kök altında 4-də 9 üstü 2x çıxaq 1 çıxaq 3-də 2 üstü x çıxaq 6 funksiyasının təyin oblasına daxil olan ən kiçik tam ədədi tapın deyir. Bu 4-də 9 kökün altında olduğuna görə bunun mənası olması üçün bunu 0-dan böyük bərabər götürüb həll eləmək lazımdır. Və burada 4-də 9-a dəyməmişəm. Bu 3-də 2 üstü, deməli 0-dan böyük bərabər götürəndən sonra bu 3-də 2-ni 2-də 3 şəklində yazmışam. Yəni bunu, bu 2-də 3 üstü mənfi 1 deyil, bu 3-də 2. Onda mənfi 1-ə də buna vuranda bu olur 6 çıxaq x. Yəni mənfi 1-ə vuranda bu x-dən 6-nı elə bir yerini dəyişirəm. Sonra bu 4-də 9 nədir? 2-də 3-ün kvadratı olduğundan bu olur 2-də 3-ün kvadratı 2x-1. Bu da 2-də 3 üstü 6 çıxaq x. Bunu 2-yə vursam, 2-də 3 üstü 4x çıxaq 2. Bu yenə olduğu kimi qalır. Və bunu keçirdirəm sağ tərəfə. Və əsas 1-dən böyük olduğuna görə bərabərsinin işarəsini saxlayıram. 4x çıxaq 2 böyükdür 6 çıxaq x-dən. 4x üstə gəl x böyükdür, demək x-i bu yana, 2-ni bu yana. 5x böyükdür 8-dən, x də böyükdür 1,6-dan. Yəni düzgün cavab 1,6 müsbət sonsuzluq. Və bizə deyir ki, təyin oblastına daxil olan ən kiçik tam ədədi tapın. 1,6 müsbət sonsuzluq intervalında ən kiçik tam ədəd 2-dir. Düzgün cavab 2. Sonra onda uyğunluğu müəyyən eləmək lazımdır. Bir də 4 üstə x üstə gəl 5 vuraq 2 üstə x üstə gəl 4 kiçikdir bərabər 0. Bərabərsinin həllinə baxsaq, 2 üstü x-ə yenə t desək, burada bu olar t kvadrat, üstə gəl 5-də üstə gəl 4. Bunun vuruqlarına baxsaq, bunun hər ikisi müsbət olduğundan bu, yəni t üstə gəl 1, t üstə gəl 4 şəkildə vuruqları ayırıram. T-nin yerinə 2 üstü x yazıram. Olur 2 üstü x plus 1, bir də 2 üstü x plus 4. Bu hasil heç vaxt 0 ola bilməz və heç vaxt da yəni, mənfi olmadığından 0-dan kiçik ola bilməz. Düzgün cavab olur B, yəni bərabərsizliyimizin həlli yoxdur. Sonra ikincidə yenə 2 üstü x-ə t desəm, onlar t kvadrat çıxaq 5-də üstə gəl 4 kiçikdir bərabərdir 0-dan. Buradan yenə t çıx 1, t çıx 4 şəkildə vuruqları ayırsam və t-nin qiymətini, yəni 2 üstü x-i gətirib bərabərsizlikdə yerinə yazsam, 2 üstü x çıxaq 1, 2 üstü x çıxaq 4 kiçikdir bərabərdir 0-dan. Buradan təbii ki, 2 üstü x böyükdür bərabərdir 1-dən kiçikdir bərabərdir 4 şəkildə yazsaq, buradan x 0-dan 2-yə qədər. Deməli, x böyükdür bərabərdir 0-dan kiçikdir 2-dən. Yəni, həll 0-2 intervalıdır. Burada da A və Y variantları uyğundur, yəni tam əllərinin sayı 3-dür. Elə, bir də şeydir, Y variant bərabərsiz, ən kiçik tam həlli 0-dır. Üçüncüdə, yenə 2 üstü x-ə t desək, onlar t kvadrat çıxaq 3t çıxaq 4 kiçikdir bərabərdir 0-dan. T çıx 4, t üstə gəl 1 kiçikdir bərabərdir 0-dan. 2 üstü x-in qiymətini yerinə yazsaq, t-nin qiymətini də, yəni 2 üstü x-i yerinə yazsaq, 2 üstü x çıxaq 4, 2 üstü x plus 1. Yenə burada 2 üstü x plus 1 0-dan böyükdür. Biz buna baxmırıq. Yəni, biz yenə baxırıq 2 üstü x çıxaq 4-ə. 2 üstü x çıxaq 4 kiçikdir bərabərdir 0-dan. 2 üstü x kiçikdir bərabərdir 4-dən. 2 üstü x 2 üstü 2-dən. Buradan da x kiçikdir bərabərdir 2-dən. Yəni, mənfi sonsuzluqdan 2-yə qədər. Bu da D variantına uyğundur. Bərabərsizliyin sonsuz sayda həlli var.
Deməli 1 oldu B, 2-də oldu A, Y, 3-də də D. Bu 10 sual. Sonra keçəyin, deməli nəyə? C variantına. C variantında deyir 0.2 üstü x böyükdür 0.4-dən. Bu 4 10.2 üstü 2 olduğundan, burada da əsas 0 ilə 1-in arasında olduğundan bərabərsinin işarəsi əksinə dəyişir x kiçikdir 2-dən. Yəni düzgün cavab mənfi sonsuzluqdan 2-yə qədər. Sonra ikinci sual. İkinci sualda 49 üstü x plus 2-də 1 üstə gəl 5 vura 14 üstü x kiçikdir 4 üstü x plus 2-də 1 bərabərsinin həllinə baxırıq. 49 7 üstü 2 olduğundan bunu belə yazmışam. Bu 4-də 2 üstü 2-dir. Daha sonra bu 14-də 2 vuraq 7-dir. Da eləmi? Bunda üstündə x var. Bu da hasilin qüvvəti xassəsinə əsasən bunu belə yazmaq olar da. Deməli bunu 2-yə vursaq 7 üstü 2 x plus 1. Üstə gələk 5 vuraq 2 üstü x 7 üstü x kiçikdir 2 üstü 2x plus 1-dən. Sonra buradan deməli olur, bunu yazmaq olar mı? 7 vuraq 7 üstü 2x. Sonra üstə gələk 5 vuraq 2 üstü x, 7 üstü x kiçikdir. Bunu da yazaram 2 vuraq 2 üstü 2x. Elə? Sonra deməli bunun hər tərəfini 2 üstü 2x-ə bölsəm, elə? Olar onda 7 vuraq 7 bölü 2 üstü 2x. Üstə gəl 5 vuraq 7 bölü 2 üstü x. Çıxaq 2. Yəni bunu da bölmüşəm. Burada 2 qalıb. Bu 2-ni də keçirmişəm bu tərəfə. Kiçikdir 0-dan. Sonra 7 bölü 2 üstü x-ə t desəm. Olur 7 t kvadrat. Üstə gəl 5 t kvadrat. Çıxıq 2. Kiçikdir 0-dan. Bunu vuruqlara ayırsaq. Bu 7 t çıxaq 7-də 2. Bir də t plus 1-dir. Və qiymətini yerinə yazsaq, 7 bölü 2 t-nin qiymətini, 7 bölü 2 üstü x çıxaq 7-də 2, bir də üstə gəl 1, kiçikdir 0-dan. Yenə burada bax, bu 0-dan böyük olduğuna görə, yəni bu müsbət olduğuna görə həmişə, biz baxırıq bax buna, bunun həllinə. 7 bölü 2 üstü x çıxaq 7-də 2, kiçikdir 0-dan. 7 bölü 2 üstü x kiçikdir 7-də 2-dən, yəni bunu bu tərəfə gətirirəm. Sonra bu da 7-də 2-də 2-də 7 üstü mənfi 1 olduğundan, buradan da olur x kiçikdir, deməli nədən? Mənfi 1-dən. Yəni düzgün cavab mənfi sonsuzluqdan mənfi 1-ə qədər. Bu olur bizim ikinci bərabərsizliyimizin həlli. Sonra gələk növbəti üçüncü bərabərsizliyimizin həllinə. 3 üstü x üstə gələk x çıxaq 8, bölə x plus 1 böyükdür, bərabərdir 1-dən. Burada deməli bu 1-i bu tərəfə keçirtmişəm, sonra ortaq məxrəc gətirəndə bu tamamlayıcı vurğu x plus 1 olar. Bunu vurmuşam, x plus 1-ə qaldırmışam sürətə. Sadələşdirəndə alınır 3 üstü x çıx 9, bir x plus 1 böyükdür, bərabərdir 0-dan. 3 üstü x çıx 9 bərabərdir 0, buradan 3 üstü x 9x bərabərdir 2, bir x plus 1 fərqlidir 0-dan, təbii ki, x bərabərdir, fərqlidir mənfi 1-dən. Və ədəd oxunda 0-ları qeyd eləsək, mənfi 1, 2, müsbət, mənfi, müsbət. Bizə müsbət interval lazımdır. Düzgün cavab mənfi sonsuzluq, mənfi 1, birləşmə 2, müsbət sonsuzluq. Təbii ki, mənfi 1 daxil deyil. Bu oldu 3. Dördüncü sual, kök altında 7 üstü x, kiçikdir, bərabərdir 7-də 1 üstü x çıxaq 1-dən. Bu 7-də 1, 7 üstü mənfi 1 olduğundan, bunu mənfi 1-ə vursaq, bu 1 çıxaq x olar. Əsaslar eyni düzləri bərabərləşdirsək, 2-də 1, x, kiçikdir, bərabərdir 1 çıxaq x-dən. Və bu bərabərsizliyi həll eləsək, x, kiçikdir, bərabərdir 3-də 2-dən alırıq. Və bizdən də bunun həll olur mənfi sonsuzluq. 3-də 2 ən böyük qiymətini istəyir, cavab 0. 5-ci sual, 5 üstü x kvadrat böyükdür 1 bərabərsini həll eləsək, buradan 1, 5 üstü 0-dır, yəni x kvadrat böyükdür 0-dan, yəni x-in 0-dan fərqli bütün qiymətlərində x kvadratı 0-dan böyükdür. Cavab olur mənfi sonsuzluq 0, bir də birləşmə 0, müsbət sonsuzluq. Sonra 6-cı sual, 0,3 üstü x kvadrat böyükdür 0,9 üstü 2x çıxaq 2-dən. Deməli, bunu yazmaq olar, bu 0,3-ün kvadratı olduğundan, bu 0,9, bunu 2-yə vursam 4x çıx 4 olar. Əsas 0 ilə 1-in arasında olduğundan bərabərsizliyi həll eləyərkən, elə bu işarə əksinə dəyişir. Olur nə? X kvadrat kiçikdir 4x çıx 4-dən. X kvadrat çıx 4x üstə gəl 4 kiçikdir 0-dan. Buradan x çıxaq 2-nin mötərizə kvadratı kiçikdir 0 olur. Bu da heç vaxt 0-dan kiçik olmadığına görə cavab boş çoxluqdur. 6-cı sual bu qədər. Sonra keçəyin növbəti, deməli, 7-ci suala baxağın. 7-ci sualda deyir ki, 7-də 1 üstü x üstə gəl 7 üstü x kiçikdir 2-dən. Burada 7 üstü x-ə t desəm, 1 bölü t üstə gəl t kiçikdir 2-dən. Bu, təbii ki, 7 üstü x bərabər t. Burada t müsbət olduğundan mən bunu hər tərəfini t-yə vura bilərəm. T kvadrat üstə gəl 1.
deməli kiçikdir 2t-dən, buradan t kvadrat çıx 2t üstə gəl 1 kiçikdir 0-dan. Bu t çıx 1-in mötərizə kvadratıdır. Kiçikdir 0-dan. Bu da heç vaxt 0-dan kiçik ola bilmədiyinə görə bu bərabərsliyin də həlli yoxdur. Cavab boş çoxluqdur. Sonra 3 üstü 3x vuraq 2 üstü 4x çıxaq 1 böyükdür. 3 üstü x plus 2 vuraq 2 üstü 2x plus 1 bərabərsliyini həll eləmək lazım və ən kiçik tam həllini tapmaq lazımdır. Bunu sol tərəfə keçirsəm işarəsi əksinə dəyişər və buradan 3 üstü x ilə 2 üstü 2x ortaq vuruq çıxartsaq, qalar 3 üstü 2x, yəni 3 üstü x-i çıxartdıq, 1 getdi, 2-si qaldı. Vuraq 2 üstü 2x getmişdi deyə 4-dən 2-sini çıxdım, qaldı 2 üstü 2x çıxaq 1, çıxaq, burada qalır 3 üstü 2, vuraq 2, böyütü 0-dan. Sonra biz baxsaq, bu onsuz da müsbətdir, bunun bizlə işimiz yoxdur, baxaq bunun şeyinə. Buradan deməli, bu 3 üstü 2x vuraq 2 üstü 2x, bu çıx 1, yəni böl 2 şəkildə yazaram, çünki əsaslar eyni olanda bölmədə üstlər çıxılır. Vuraq, çıxaq, deməli 9 vuraq 2 böyütü 0-dan. Bunu belə yazmaq olarmı? 3 vuraq 2 üstü 2x, yəni hasilin qüvvəti şəklində. 2-yə də vursam hər tərəfi 9, 2, 18, 2-yə də vurdum 36 böyütü 0-dan. 6 üstü 2x böyütü 36-dan, 6 üstü 2x böyütü 6 üstü 2-dən, 2x böyütü 2-dən, x böyütü 1-dən. Yəni düzgün cavab 1 müsbət sonsuzluq, ən kiçik tam həll bu intervalda təbii ki 2-dir. Sonra gəlirik 0,5 üstü x kvadrat plus 3x böyük bərabərdir 4 bərabərsliyinin həllinə. Bizə deyir ki, bu bərabərsliyi həll eləyin və tam həllərin sayını tapın. Bu 0,5 2-də 1 olduğundan bunu da 2 üstü 2 şəklində yazsaq. Sonra 2 üstü mənfi 1-dir. Bunu mənfi 1-ə vursam. Alaram mənfi x kvadrat çıxar 3x böyükdür 2-dən, bərabərdir 2-dən, böyükdür bərabərdir 2-dən. Sonra bunu bu tərəfə gətirmişəm və hər tərəfi mənfiyə bölmüşəm. Sıfırları tapmışam, mənfi 1, mənfi 2, müsbət, mənfi, müsbət. Bizə sıfırdan kiçik interval lazım deyə cavab olur mənfi 1-dən, mənfi 2-yə. Təbii ki, hər ikisi daxildir və burada olan tam əllərin sayı 2 dənədir. Mənfi 1-dən ilə mənfi 2-nin özüdür. Sonra 10-cu sual. Onun birincisinə deyir 4 üstü x kvadrat çıxaq, 4 üstü 2x çıxaq, 3 kiçikdir 0-dan. Bunu bu sağ tərəfə keçirsək, əsaslar eynidir, üstlərini həll eləsək, bunun diskriminanta 0-dan kiçik olduğundan bu cavab boş çoxluqdur. Yəni, bərabərsinin həlli yoxdur. Düzgün cavab Y bəndi. Sonra, ikinci sualda x kvadrat vuraq 4 üstü x çıxaq 4 üstü 2 plus x kiçikdir 0-dan. X kvadrat vuraq 4 üstü x, bunu da yazsam 4 üstü 2 vuraq 4 üstü x, əsaslar eyni olanda bilirik ki, üstlər toplanır, yəni bunu bu şəkildə yaza bilərəm. Buradan 4 üstü x-i çölə çıxarsaq, qalar x kvadrat çıxaq 16 kiçikdir 0-dan, 4 üstü x 0-dan böyük olduğundan biz yenə x kvadrat çıxaq 16-nın həllinə baxırıq. Bunu həll eləsək, x çıx 4, x üstə gəl 4, kiçikdir 0-dan, 0-lar, mənfi 4, 4, müsbət, mənfi, müsbət, bizə mənfi interval lazımdır, cavab mənfi 4-dən 4-ə qədər. Düzgün cavab D bəndidir. Bərabərsliyin tam əllərinin sayı 7-dir. Həqiqətən də mənfi 4-4 intervalında olan tam ədədlərin sayı 7 dənədir. Üçüncü sualda 0,75 üstü x kvadrat çıxaq 3-də 4 üstü, deməli 3x çıxaq 4. Bu 75 ilə 4-də 3-dür. Bunu 4-də 3 şəkildə yazıram. Sonra burada bunu keçirdirəm sağ tərəfə. Və əsas 0-dan 1-in arasında olduğundan işarəni əksinə dəyişərək həll edirəm. Yəni x kvadrat kiçikdir, 4 çıxaq 3x-dən. X kvadrat bunu da bu tərəfə yıxsaq, x kvadrat üstə gəl 3x çıxaq 4 kiçikdir bərabər 0-dan. 0-lar 1-1-dir, 1 mənfi 4-dür. Qeyd eləsək, müsbət mənfi müsbət. Bizə 0-dan kiçik interval lazımdır. Cavab mənfi 4-dən 1-ə qədər. Yəni bərabərsliyin cavab olur B bəndi. Bərabərsliyin ən kiçik tam həlli mənfi 4-dür. Başqa həll variantı yoxdur. Yəni 1Y oldu, 2D oldu, eləmi? 3D də oldu B variantı. Bugünlük bu qədər. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Diqqətinizə görə çox sağ olun.